Assalomu alaykum aziz do'stlar, hurmatli yurtdoshlar. Real studiyasini muntazam kuzatuvchi aziz obunachilar, bugun xudo xolasa yana bir yaxshi kunga, yana bir tavallud ayyomiga tashrif buyurmoqdamiz. Bugungi tavallud ayyomi bilan Gulzira onamizni 51 yoshi munosabati bilan turmush o'rtog'i kuyovlari Ilhom akamiz nomidan, o'g'illari Izzatbek, Ikrombeklar nomidan, kelinlari Nilufarlarning nomidan, qizlari Intizorning nomidan mana shu ajoyib shirinlik tortlari, ajoyib guldastalarni onajonimizga topshirishga keldik. Onajonimizga uzoq umr, sihat salomatlik so'rab qolamiz Allohdan. Xonadonlarda hamisha yaxshi kunlar, to'ylar bo'lsin. Safardagi do'stlarimizning safarlari bexatar bo'lsin. Ilhom akamiz bilan Gulzira onamizga uzoq umr, sihat salomatlik so'rab qolamiz. O'g'illari, nabiralari, kelinlari, qizlari baxtiga doimo sog' salomat bo'lsinlar. Sovg'alarni topshirishga yo'l olamiz. Bizlarni kuzatishda davom eting. Xudo xolasa bizda ajoyib bo'ladi. Rahmat. Quyosh qadar mehrining nuri dunyolarda umrim mazmuni gullar soching shirin iforlar bugun onam tug'ilgan kuni qaldirg'ochday boshimda giryon baxtim ko'rib baxtlidir har on aziz joni bo'lsinlar omon bugun ona tug'ilgan kuni ona jonim gul rayhonim mehribonim tug'ilgan kuni ona jonim ona jonim mehribonim tug'ilgan kuni ona jonim gul rayhonim mehribonim tug'ilgan kuni ona jonim ona jonim mehribonim tug'ilgan kuni tug'ilgan kuni shukrona kuni Qirolicha bu mani onam bo'lar qirolicha bu mani onam bo'lar mani faqat u bilar mani borimcha ko'rar qirolicha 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 bu mani onam bo'lar qirolicha bu mani onam bo'lar mana faqat u bilar mana borimcha ko'rar qirolicha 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 Poyingizga bosh qo'yib bugun ko'nglingizni olaman ona. Har narsadan qo'yib men ustun sizni yaxshi ko'raman ona. Dard yo'qlasa uxlolmaysiz hech. Ming bor o'ylab kula olmaysiz hech. Aytay bugun bo'lmasidan kech sizni yaxshi ko'raman ona. 10 ta bo'lsa o'rni bor deysiz. Har kun tashvish g'amimni yeysiz. Siz yo'q dunyo men uchun nursiz. Sizni yaxshi ko'raman, ona. Boshimga ish tushganda agar duo qilib qo'llaysiz har gal, yo'qlay deyman kunda bir mahal. Sizni yaxshi ko'raman, ona. Tavallud kuningiz muborak bo'lsin. Umringiz uzoq bo'lsin. Ilhom akam bilan qo'sha qarasizlar. Mana shu nabiralar ko'rsatsizlar, chovliq yapoqlar ko'rsatsizlar. Qizlaringiz, kelinlaringiz nomidan sovg'alarni qabul qilasiz. Ilhom akam bilan qo'sha qarasizlar. Hech qachon xafagarchilik kun bo'lmasin. Hamma odamlarimizni, onajonlarimizni umrlari uzoq bo'lsin. Xonadonlarni hamisha tinchlik xotirjamlik so'rab qolamiz. Janji ukalarimizdan umrlari uzoq bo'lsin. Ilhom aka bilan qo'shaqlarim, qo'shiqlarimiz davom etadi onajonlarimiz uchun marhamat, davom qilamiz qo'shiqlarimiz. Sizlar uchun o'ynab kulamiz, marhamat. O'ynab kulamiz.
I'm
Thank you.
biz yaşlarda kir. Ixam menen qoşaq qatlayıp aqtıqlarım. Rədlərini görür, qulayım. Baxdıq görürsən, çavurqlarım görüb otur, şinəsim etkəy. Kirlərin, ballarının rədlərini görgəsən. Senin 100 yaşını təbrikləyip oturuş, bizə genəsib etkəy. 100 yaşlarda kirgəsən. Siz Brezilyədə balasın o vaxtda? 5-60 çədə. Yaxşı niyyət yərdəyilər. Həm məsdən üyləriniz də yaxşı günlər olsun. Həm vaxt yaxşı günlərgə barışıb oturuş, nəsib etsin. İlxan mənə qoşa qartay, qoşa qoşa qoylar görüb oturuş, nəsib etsin səndən. O kız? Baxdı o. Zirət sündüm, tulğan günüm bilən təbrikliyimən, 100 yaşlarda kirgəysən, İlxan bilən pen qartay işqaysan, kellərinin, qızlarının, ballarının rəyətini görüb oturuş, nəsib etsin. Dayım həm o vaxt qoylar külüb yürürləysən, başqıl xəyat geçirir. Gülzirə sərbəm, tuğan günlərin qutlu olsun, 100 yaşlarına kirgəysən, İlxan bilə vaxt qoşa qarılaysan. Moskvadağı köv olan, arğı könlərinə namunanam təbrikliyimə. Şüyüqə qaçan kezək tuğu yaxşı gün deyib ki, gəyimiz. Gülzirə rəna qızın namunanam təbrikliyimə. Rəyim Gülzirə. Tuğulan gününe tebrikim, yukarıda koşa karı. Aşı aklıklarım, kirlerim, rahatı büyüksün. Dar çoğulukları getirsin. Hem o hanadanın başına yakışık gün, toy, toydan büyürsün, takkanınızı toya büyürsün dar. Hem o gezek yakışık gününe toylarına dek giyirmiş. Dayım benim de çoğulukları göreyim, bilgisen yüzlerle çıkıp. Gülzirə, tuğulan gün qutlu olsun, Xudayım. İlxan bilən pen qartayıb, aqdıq, çoğulub, bəyən, bax, görür deyəsən, Xudayım, 100 yaşlar deyəsən. Gülzirə, tuğulan gün qutlu olsun, Xudayım. Xudayım, üzərin üçün tərgət deyim, Xudayım, aqdıq, çoğulub, yoluqlandıq. Ömrünüz uzaq olunub, sayıq biz bizə baxdığımıza. Mən təbrik dinləyətim, Xudayım. Xudayım, gidəm. Biz yaşlar qarın, baxdığımızda, ama soğuk olurum. Gülzirə, tuğulan gününüzdən təbrikləyirəm, 100 yaşa, İlxan məkən biraz qoşa qalır. Ballarınız qədər min rəhmət siladdı. Ballarınızın, aqlarınızın baxdını soyurum. Gülzirə, istədim, yaxşı görürüm. Bağlım, canım, yaxşı tuğulan gününüz qorunda. Gülzirə, sənəm, tuğulan gününüzdən təbrikləyirəm, özüm qalırım sağ, canım sağ. Dayım, İlxan bilən qoşa qarğaysan, balların rəyətini qoyub oturğaysan, şu balların aman isən gelib, qız çıxarıb, axtıq, çanlıq, yanlıq, bəyənib, qoyranı qoyub oturğaysan. Toy bulsun şu xanadanında həmişə. Gülzirə, təbrikləyirəm mən tuğulan gününüz bilən, İlxan məkən bilən qoşa qarğayıb, oğlu qızlarınızın rahatını qoruyub, yürgəysiz. Mən bizə şəkrənizdən, qaxtınıza sağ, salamat yürüm, amma əkən bilən qoşa qarıb. Gülzirə, tuğulan günlərimlə təbrikləyirəm, yaşlarına kirib, İlxan məkən bilən ki, qartayıb, axtıq çavuqlar bürüyüb, bir örgəsilər. Sən bu axşı xanadanda toy deyib gelik, yaxşı gün deyib gelik. Allah, tuğulan günlərimlə təbrikləyirəm, yaşlarına kirib, əkən bilən ki, qartayıb. Xudayım bizə əlimizdə oynayıb, gülüb, sağ olun. Heç qaçan kəsəl bulmam, sağ olun. Allah, tuğulan gününüzlə təbrikləyirəm. Həm mənim yaxşı diləklərimə qoşulamam. Soyur gəsi qollarınızın qatını. Allah, tuğulan gününüzlə təbrikləyirəm. Yüzə şəhərək gülüm, bazarınızın təbrikləyirəm. Gülzirə, tuğulan gününüzlə təbrikləyirəm. İlxan bilən qoşa qarıb. Rambadan sələm təbrikləyirəm. Dayım Mirzayla qoşa qarıb, babanın rəyətini görəyim. Ömrünüz uzaq olsun, 100 yaşlarına çıxaysaq, dayım. Həm malaq oynayıb, gülüb, baxsın, qoşaqda şimdi yurt tağal bunlarınızı, rəyətini görəyəsiniz, dayım. Bana çağınız, üzəyiniz, başlarınız aman olsun, soğuk olaysınlar. Gülzirə, tuğulan günlərinizdə təbrikləyirəm, İlxan bilən qoşa qarıb. Qıran balam, sənəm tuğulan günün qutlu olsun, Nilfər bilən qoşa qarıb, vaxtlı bunlar, tuğulan günləriniz. Həm vaxt şu ilə kesək, yaxşı günlərdə toylarına gəlir.
Ik ben hier in de buurt. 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 Ik ben hier in de buurt.